Xoş gördük hər birinizə. Danışacağımız mövzu travmatik vəziyyəti və bu travmanın qəbul olunmasını eyni zamanda qəbullanmadan sonraki reabilitasiyanı əhatə edir. Qəbullanma olmadığı halda reabilitasiya başlamaq düzgün deyil, çünki insan başına gələn travmanın səbəbini aydınlaşdırmalı özü özlüyündə və bunu hər bir kəsin başına gələcək bir hadisə kimi qəbullanmalı, daha sonra isə reabilitasiya, belə deyim, açıq olmalıdır. Qəbullanma prosesini gecikdirən səbəblər nə ola bilər? Bu, şok effekti ola bilər. Yəni, insanlar bu travmanın başına gələcəyinə inanmırlar, bunu heç cürə qəbul etmirlər, bunu özlərinə və həyatlarına haqsızlıq kimi qəbul edirlər və yaxud da cəmiyyətdən, böyüklərdən, ətrafdakılardan sıxılaraq travmanı gizlədirlər. Bu travmalar hansı halda gizlənilir? Məsələn, uşaqlıq dövründə əgər uşağın, belə deyim, valideynlərinə söz deməyə gücü çatmırsa, cəsarəti çatmırsa, ətrafdakılardan utanırsa, hər kəsin onu qınayacağını düşünürsə, artıq bir sıra travmaları gizlədə bilər. Travmalar ümumiyyətlə əsasən uşaqlıq yaşlarına dayanırlar və necə, hansı qismdə meydana çıxa bilərlər. Fiziki istismar, hansı ki buna döymədir, aqressiv davranışdır, sərt hərəkətlərdir, var fiziki laqeydlik. Hansı ki uşaq məsələn evə gəlir və ana ona yemək vermir, onun qayğısına qalmır, ondan maraqlanmır, uşağın özünə baxması üçün heç bir şərait yaratmır, özü də uşağın baxımında heç bir vəclə iştirak eləmir. Var duyğusal istismar. Bu istismara nə daxildir? Məsələn, ailədə bir neçə uşaq olur və o uşaqlardan birinə aşırı diqqət göstərilir, digəri isə diqqətdən kənarda qalır, birinə çox sevgi göstərilir, ondan çox maraqlanır, onun hər uğuru təqdir olunur və uğursuzluqları, belə deyim, görməzdən gəlinir. Digər bir uşaq isə kəskin şəkildə tənqid olunur, uğurları görməzdən gəlinir və ona heç bir sevgi falan göstərilmir. Bu kimi travmalarda məsafəsiz gediş sindromu meydana çıxır. Məsafəsiz gediş nədir? Yəni, eyni evin içində qalırlar, amma uşaqlardan biri cismən orada olsa da ruhən oranı tərk eləmişdir. Psixoloji olaraq, emosional olaraq oranı tərk eləmişdir. Digəri isə cinsi istismardır, hansı ki cəmiyyətin qınağından, ətrafdakıların belə deyim, uzaqlaşmağından, valideynin qorxusundan falan çox hallarda, bir çox hallarda gizlədilir. Hətta mütəxəssisə müraciət etsələr də mütəxəssisdən belə gizlətmə halları müşahidə olunur. Lakin izləyicilərin nəzərinə çatdırmaq istəyərdim ki, bu kimi hallarda travmanın belə deyim, qeydə alınması, onun baş vermə zamanının müəyyən olunması, onun motivinin müəyyən olunması və aradan qaldırılması, qəbullanma prosesində gecikmələr olur. Ona görə də maksimum dərəcədə çalışıb travmalar haqqında ya ətrafdakılara, ya da ki mütəxəssisə doğru və zamanında məlumat vermək lazımdır. Travmanın aradan qaldırılması üçün və qəbullanması üçün ilk addım sosial və emosional münasibətin doğru qurulması və psixoloji münasibətin doğru qurulmasıdır. Psixoloji münasibət dedikdə təbii ki, psixoloqlar və mütəxəssislər nəzərdə tutulur, bu psixiatr falan da ola bilər. Amma sosial münasibətlər, emosional münasibətlər dedikdə ətrafdakı insanlarla bunu bölüşmə bacarığı nəzərdə tutulur. Çünki bir çox travmaların qalıcı ziyanları məhz o travmanın dilə gətirilməməsindən, uzun müddət susulmasından irəli gəlir. Hansı ki, o travmalar hətta 5 il, 10 il, 20 ildən sonra belə yenidən, belə deyim, ikinci travma biz deyirik. Yəni, yenidən tətiklənməsi nəticəsində meydana çıxa bilər. Hansı ki, ikinci travmanın şiddəti çox düşük ola bilər, yəni heç də təkrarlanmaya da bilər, amma çox xırda bir şeydən o travma tətiklənsə, birinci travma partlayış şəklində meydana çıxa bilər və insanda depressiv hallar, panik atak, obsesiv kompulsiv pozuntu, yuxusuzluq, buna insomnia da deyilir və s. bu kimi hallar baş verə bilər. Buna görə də reabilitasiyanın uğurlu həyata keçirilməsi üçün travmanın qəbul olunması və zamanında bildirilməsi mütləqdir. Hər birinizə təşəkkür edirəm. Xoş günlər.